Müasir tip formalaşana dek qədim şərqdə, Avropada təcrübəli həkimlər, filosoflar təbii və effektiv üsullarla insan sağlamlığını qoruyublar. Adətən dərmanlarla sağalmayan xəstələr kimyəvi tərkibli dərmanlansa bitkilərin zərərsiz olduğunu düşünərək xalq təbabətinə müraciət edirlər. Belə müalicə metodları ilə insanların tam sağalması elmi şəkildə sübut olunmasa da, sağalıb yenidən sağlamlığına qovuşanlar da var. Nəzəri şərtlərə əsaslanmayan xalq təbabətində nəfəs yolları xəstəlikləri, mədə-bağırsaq spazması zamanı radiana çayı, öskürəkdə heyva toxumu dəmləyib içmək, soyuq dəymədə moruqdan, qan azlığında çiyələkdən, mədə bağırsaq xəstəliklərində baldan istifadə etmək məsləhət görülür. Boğaz ağrıları zamanı yodla, yaxud mürəbbələrlə boğaz yolunu silmək, limon suyu içirtmək, burnu qanayanın başını yuxarı qaldırmaq, buruna soğan suyu damcılatmaq kimi üsullar bu gündə gündəmdədir. Hər nə olur olsun, bu tip prosesləri də mütləq həkim nəzarətində etmək lazımdır. Çünki bir insana müsbət təsir etdiyi halda digər insanda hər hansı fəsada yol aça bilər. Dostlar, sujetimizi izlədik. Hazırda mövzu ilə bağlı studiyamızda qonağımız var. Qonağımız həkim fitoterapevt Elnur Eldaroğlu. Elnur bəy, xoş gəlmişsiniz. Xoş gördük. Elnur bəy, ümumiyyətlə Türkiyə çarə nədir? Müsbət tərəfləri daha çoxdur yoxsa mənfi tərəfləri? Buyurun. Türkiyə çarə bir elm deyil. Hal-hazırda artıq Türkiyə çarə termini demək olar ki, yoxdur. Türkiyə çarə adicə cadu çıxartmaq, sonra qorxularını ofsunlamaq, bəli, sonra qan almaq, hər hansı bir bitkilərdən əzmələr hazırlanıb istifadə etmək. Bir sıra üsullar var, sınıqçılar, çıxıqçılar, sonra həmçinin qarıqçılar var ki, o tikəni ötürənlər, mədə sallanmasını götürənlər belə bir üsullarla məşğul olacaq. Həqiqətən də, yəni tibb sahəsinin inkişaf eləmədiyi bir dövrdə xalq təbabəti biliciləri və yaxud da indi hal-hazırda o sınıqçı çıxıqçılara paramediklər deyirlər. Türkiyə çarəçilər olublar. Bəli.